Hər vaxtınız xeyir olsun. Kanal 10 üçün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Məhkəmə Zakir Qaralova cinayət işi açılması üçün vəsatəti qəbul etdi. Sabiq baş prokurorun həbsi tələb olundu. Prokurorluq orqanlarının keçmiş əməkdaşı Tofiq Ağacanov sabiq baş prokuror Zakir Qaralovun həbsini tələb edir. Tofiq Ağacanov bununla bağlı Bakı İnzibati Məhkəməsində sabiq baş prokurora qarşı iddiası üzrə məhkəmə prosesində vəsatət verib. Məhkəmə isə bu vəsatəti qəbul edib. Tofiq Ağacanov hakimin vəsatəti qəbul etdiyini və fikrini 16 iyun 2020-ci il tarixdə bildirəcəyini, prezidentə də bu barədə açıq müraciət göndərdiyini də qeyd edib. Daha sonra keçmiş prokurorluq işçisi Zakir Qaralovun həbs olunması üçün ciddi əsasların və onlarla fakt olduğunu bildirib. Tofiq Ağacanov daha sonra isə bu fikirləri səsləndirdi. Stat: Faktlardan birinin araşdırılması kifayət edir ki, Zakir Qaralov barəsində cinayət işi başlansın. Mənim və bir neçə nəfərin rəsmi şikayəti var. Sərəncamda olduğumuz halda əmək haqlarımız verilməyib. Söhbət yüzlərlə belə prokurorluq işçisinin maaşlarından gedir. Ortada mənimsəmə cinayəti var. Statın sonu. Xatırladaq ki, yüzlərlə ictimai siyasi fəalın jurnalistin həbsinə birbaşa əmir verən məhz Zakir Qaralov olub. Siyasi məhbus siyasi mühacir anlayışının ölkədə yayılmasında və Azərbaycanın dünya arenasında siyasi imicinə xələl gətirilməsində də Zakir Qaralov əvəzsiz pay sahibidir. Bununla da kifayətlənməyən Zakir Qaralov ölkədə hələ də öz hökmünü yeridə bilir. Belə ki, Kanal 13 internet televiziyasının rəhbərini həbsə göndərməklə ürəyi soymayan Qaralov indi də jurnalistin mənzillərindən alıb. Bugün Ermənistan ordusunun Naxçıvan istiqamətində təxribat cəhdinin qarşısı alındı. Bugün Naxçıvan istiqamətində gərginlik yaşandı. Belə ki, hərbi hissələrdən birinin komandiri olan erməni zabitinin xidməti Nissan Patrol markalı avtomobili sıradan çıxarılaraq məhv edilib. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuran Stepanyan faktı təsdiqləyib. Belə ki, o Naxçıvan istiqamətində ordunun mövqeyini irəli çəkmək istədiyi zaman atəşə məruz qaldıqlarını söyləyib. Şuran Stepanyan hadisənin neytral ərazidə yeni mövqelər bərkidilən zaman baş verdiyini, yanan avtomobilin batalyon komandirinə xidmət göstərmədiyini vurğuladı. Sonda isə Stepanyan cəbhədə hər gün atışmaların olduğunu, bu zaman hər iki tərəfin texnika sarıdan itki verdiyini də qeyd edib. Nazirlik növbəti 190 manat yardım verilməsi məsələsinə aydınlıq gətirdi. Belə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı növbəti aylarda 190 manat bir dəfəlik yardımın verilməsi üçün hər hansı bir rəsmi qərarın olmadığını bildirdi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı işsiz vətəndaşlar üçün 190 manat bir dəfəlik yardımın növbəti aylarda verilməsi ilə bağlı açıqlamasında hökumətin qərarından asılı olaraq məsələyə baxılacağını vurğuladı. Həmçinin Fazil Talıblı indiki qərara görə aprel və may aylarını əhatə etməklə 600 min vətəndaşa bir dəfəlik yardım ödənildiyini və bu proqramın uğurla icra olunub yekunlaşdığını qeyd etdi. Azərbaycanda koronavirus pandemiyasına görə tətbiq edilən xüsusi karantin qaydalarını pozduğu üçün barəsində protokol tərtib edilən şəxslərə cərmənin məcburi ödətdirilməsi prosesinə başlanıldı. Baş Dövlət Yol Polis İdarəsi və digər rayon polis şöbələri tərəfindən cərmə olunan və 40 gün müddət tamamlandığı halda cərməni ödəməyən şəxslərlə bağlı məhkəməyə müraciət olunub. Artıq minlərlə şəxsin cərməni məcburi ödəməsi üçün qaldırılan iddialara məhkəmələr də baxılır. Bakı Dövlət Yol Polis İdarəsinin mətbuat katibi polis polkovniki Kamran Əliyev cərməni ödəmək üçün qanunda nəzərdə tutulmuş müddət başa çatdıqdan sonra müvafiq qərarın verilməsi ilə bağlı məhkəməyə müraciət olunacağını bildirib. Bu zaman cərmənin məcburi ödətdirilməsi məqsədi ilə məhkəmə həmin şəxsin əmək haqlarından, pensiyasından və digər gəlirlərindən tutulmasına qərar verəcək. Eyni zamanda cərmə olunan şəxslərin əmlakına həbs qoyula bilər.
Artıq bununla bağlı məhkəmə qərar verəcək. Mayın 18-nə də təkcə yol polisləri tərəfindən 55678 sürücü karantinə görə cərimə olunub. Eyni zamanda piyada naryadında xidmət aparan polis əməkdaşları da qayda pozan 10 minlərlə şəxs haqda protokol tərtib ediblər. Lakin qərarla razılaşmayaraq protokol tərtib edən orqanlara qarşı da iddialar qaldıranlar var. Onlarla sürücü qərarla razılaşmayıb və protokolun əsassız yazıldığını iddia edərək məhkəməyə müraciət edib. Xatırladaq ki, iyunun 1-dən başlayaraq məhkəmə orqanları hər iki tərəfin müraciətlərinə baxıb qərar qəbul edəcək. Təhsil Nazirliyi imtihan sessiyasında mövcud vəziyyət nəzərə alınmaqla tələbələrin xeyrinə başa çatdırılması ilə bağlı çağırış və tövsiyələr əsasında universitetlərin bəziləri sualların sayını azaltmaq, bəziləri sadələşdirmək, hətta bəziləri cari semestr üçün imtihanların keçirilməsini ləğv etməklə bağlı qərarlar qəbul etdi. Tələbələri sevindirən ilk qərar Başnazir Əli Əsədovdan gəldi. Belə ki, qərara əsasən bakalavr səviyyəsində tədris planının bütün şərtlərini yerinə yetirmiş, o cümlədən nəzərdə tutulmuş cari attestasiyalardan müvəffəqiyyətlə keçmiş tələbələr təhsil müddətində əldə etdikləri nəticələrə uyğun olaraq yekun attestasiyadan keçmiş hesab olunacaqlar. Həmçinin qərarla bağlı müəyyən metodiki göstərişlərlə yanaşı universitetlərə cari semestrlə bağlı imtahanlarda da müəyyən güzəştlərin edilməsinə imkan yaradılacaq. Kürdəmir rayonunda koronavirus infeksiyasına yoluxanların sayı 72 nəfərə çatdı. Kürdəmir rayon mərkəzi xəstəxanasından verilən məlumatda bildirilib ki, sonuncu dəfə götürülən test nümunələrinin nəticələrinə görə daha 5 nəfərdə koronavirus əlamətləri aşkar edilib. Həmin şəxslər dərhal nəzarətə götürülərək adiyyatı üzrə xəstəxanaya yerləşdirilib. Yeni yoluxanlardan 4-ü rayonun daha çox yoluxma halı qeydə alınan Sığırlı kənd sakinləridir. Bununla da Sığırlı kəndində virusa yoluxanların ümumi sayı 25 nəfərə çatıb. Kürdəmir rayon polis şöbəsi, Kürdəmir rayon gigiyena və epidemiologiya mərkəzi və Kürdəmir rayon mərkəzi xəstəxanasının əməkdaşları mövcud vəziyyəti tam nəzarətə götürüblər. Kənddə fəaliyyət göstərən çayxanalar, kafelər, eləcə də insanların sıx toplaşdığı ərazilər müvəqqət olaraq bağlanıb. Kənddə virusun aşkar olduğu ocaqlarda yaşayan və həmin əraziyə gedib gələnlərdən test nümunələri götürülüb. Rayon ərazisində infeksiyaya yoluxan 72 nəfər rayon sakinindən 31 nəfəri müalicəsini başa vurub və sağalaraq evə buraxılıb. Onlardan bir neçəsi tibb işçiləri olub ki, onların da artıq tam sağalaraq işlərinə geri döndükləri bildirilib. Qalan 41 nəfər isə hazırda müxtəlif xəstəxanalarda müalicə alır. Bugünə kimi isə rayonda virusa yoluxanlar arasında ölüm faktı qeydə alınmayıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.